İyun ayının 20-sində qərb bölgəsində baş vermiş güclü qasırğa binalarla yanaşı sahibkarlara da məxsus istixanalara ciddi ziyan vurub. Proqnozlaşdırılan qeyri-sabit hava şəraiti qərb bölgəsində fəsadlara yol açıb, dağıntılara səbəb olub. Axsafalı fermer Pərviz Aşırova məxsus 1 hektar ərazidə yerləşən istixana tamamilə yerlə yeksan olub. Sahibkar bildirib ki, istixananın daxilində olan məhsul da məhv olub. Bir həftədən də artıq vaxt keçməsinə baxmayaraq, aidiyyəti qurumlardan heç bir rəsmi şəxs sahibkara dəymiş ziyanla maraqlanmayıb. Mən Aşırov Pərviz, gördüyünüz istixananın icraçısıyam. Bildiyiniz kimi bu ayın 20-si tarixində Axstafa qazaq sonrasında güclü qasırğa baş verəndə bəzi obyektlər kimi bizim istixanamıza da çox ciddi təsir göstərdi və dağıntılar, fəlakətlər törətdi. Bununla əlaqədar sizə bildirmək istəyirəm ki, 1 hektar ərazidə yerləşən istixanamız tamamilə məhv olmuşdur. Demək olar ki, bütün dəmirdən istifadə olunmuş konstruksiya hissəsi də, salafanın örtüyü də tamamilə dağılıb məhv olmuşdur. Bununla əlaqədar bizə külli miqdarda zərər dəymişdir. Hal-hazırda belə deyə bilərəm ki, təxmini mən deyə bilərəm ki, 200 min manat civarında bizə zərər dəymişdir. Bu neçə ildə fəaliyyət göstərib, fəaliyyətimiz dövründə də daima yanımızda bir neçə ailə işləmişdir, ailəsinin dolanışını buradan təmin eləmişdir. Və biz də daima çalışmışıq ki, bu insanların fəaliyyəti dövründə onların çalışatçı dolanışına əlimizdən gələn qədər yardım edək, dövlətimizin dəstəyindən istifadə etmişik. Dövlətimizin dəstəyi sayəsində inkişaf edib bu radiyə gəlmişdik. Təbiət hadisəsidir, bu hər kəsin başına gələ bilər. Ona görə də dövlətimizdən Cənab Prezidentimiz İlham Əliyevdən, Mehriban xanım Əliyevədən, Kənd Təsərrüfat Nazirindən, İqtisadi İnkişaf Nazirindən hər birindən xahiş edirəm. Bizim vəzifəli şəxslər, aidiyyəti qurumlardan xahiş edirəm ki, bizə yenidən dəstək dursunlar. Dövlətimiz həmişə dəstəyini hiss eləmişik. Yenidən o dəstəyi görüb, yenidən bu istixanamızın bərpasında bizə yardım etmələrini istəyərdik. Qardaş, biz onu demək istəyərdik ki, biz dövlət tərəfindən bura bərpa olunsun. Buradan bir neçə ailə çörək yeyirdi. İçində də mən olmaq şərti ilə dövlətimizə xahişimiz oldu ki, bura bərpa olunsun. Müdürümüzdən də heç bir narazımız yoxdur. Vaxtı-vaxtında bir şəxsən mən olmaq şərtilə maaşımızı almışıq. Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV, Axstafa.